Bakı Dövlət Sirki yeni mövsümə Möcüzələr Şəhəri adlı beynəlxalq su sirki proqramı ilə başlayacaq. Proqram əvvəlcə valideyn himayəsindən məhrum sağlamlıq imkanları məhdud şəhid, qazi ailələrinin uşaqları üçün nümayiş olunacaq. İlk dəfə olaraq ən çox gözlənilən su şousu sirkin səhnəsində 100 ton su illüziyası, 600 fontan simfoniyası ilə təqdim olunacaq. Bu proqram dünyanın ən innovativ və texnoloji həlləri ilə seçilir. Şou artistləri möhtəşəm səyahətin tarixinə dair bir hekayədən bəhs edəcək. Artistlərin arasında dünya şöhrətli akrobatlar, gimnastlar, kəndirbazlar və klonlar da çıxış edəcək. Bu barədə proqramın təşkilatçısı, dünya şöhrətli Azərbaycanlı sirk ustası, Dünya Sirk Sənəti Festivalının Ali Mükafatları laureatı Allahverdi İsrafilov məlumat verib. Proqram doğrudan da texnologiki möhtəşəmdir. Yəni, proqramın içində çox şeylər olacaq, heyvanlar da olacaq, böyük bir fontanlar olacaq, su, işıq, yəni, səs, yəni, böyük bir səviyyədə keçəcək proqram.